Xudiyev Toğrul Habiloğlu 1999-cu il 29 dekabrda Beyləqan rayonu Qəhrəmanlı kəndində dünyaya göz açıb. Elə doğulub boya-başa çatdığı kəndin adına uyğun olaraq o qəhrəmanlığı ilə seçilib. Yaşasaydı 22 yaşı tamam olacaqdı. Qəhrəmanlı kəndi öz qəhrəmanının doğum gününü onun xatirələri ilə qeyd edir. Toğrulun anım günündə ailəsi ilə bərabər rayon icra hakimiyyətinin nümayəndələri, şəhid ailələri, qazilər və müharibə iştirakçıları, kənd sakinləri və məktəblilər iştirak edib. Öncə şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edənlər 44 günlük zəfər yürüyüşündən və şanlı qələbədən söhbət açıb. Daha sonra məktəblilər vətənə və qəhrəmanlara həsr edilən şeirlər səsləndirib. Toğrulun anım günündə onun yaxınları tərəfindən məzarı ziyarət olunub. Üzərinə çələng və güllər düzülüb. Müharibəyə iki övlad yola salan şəhid anası hər iki övladı ilə və bütün şəhidlərimizlə qürur duyduğunu bildirir. O söyləyir ki, Toğrul az yaşlı vaxtlarında idmana və hərbi sahəyə marağı var idi. Çünki o vətəninə xidmət etməyi düşünür. Toğruldan öncə böyük qardaşının hərbçi olmağı isə onu bu arzusuna daha da möhkəm bağlayır. Toğrul həqiqi hərbi xidmətdə kəşfiyyatçı olaraq xidməti ilə seçilir. Daha sonra müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi xidmətini davam etdirir. Şüarı isə vətən sağ olsun olur. Son döyüşünə kimi yoldaşları da deyir, nə bir yoldaşını arxada qoymayıb, nə bir silahını atmayıb. Qardaşı ilə dəşaltıda görüşmüşdülər. Onda da deyirdim, amma yaralı düşürdürdüm yoldaşları ilə bərabər. Mənim balam həm dostluqda möhkəm idi, həm də vətənini sevən uşaq olub. Hər ikisi ilə də fəxr edirəm balam. İndi balacam böyük oğlumun da qardaşının oğlu oldu. 3 aylıqdır. Toğrulun adını qoymuşuq. Son döyüşü Şuşada olub. Ayın 7-ci günü Şuşaya girəndə onları vurulan, Şuşanı vuranda minamiyyot nəsildəsində ağır yaralanmışdı. Yəni sol tərəfindən tutmuşdu, ta ki çənəsinə kimindən, buradan ciyarını zədələnmişdi. 17-sinə görə şeydə qaldı, komada qaldı, sonra da şəhid xəbəri gəldi. Hər zaman nəsə deyim, dilimizə köməmişik, həm manəvi, həm maddi, həmişə. Həm də şəhidlərimizin qısası yerdir. Bəli, şəhidlərimizin əlbət təşəkkür qısası yenə də olsa, biz yenə də Ermənistan kimi gedəbizik. Yəni, o demək deyil ki, bizdən şəhid oldu, biz qorxduq, ya gözümüz qırıldı. O heç faktora bulmaz. Çünki ən azından bizim şəhidlərimiz var, mənim qardaşım şəhiddir. Yəni, tər deyə bilərim ki, vətən bizim anamızdır, anamıza görə də hər şey eləməyə qadırıq. Tağdır Toğrul balam, şəhidlər ölmür, ağlama canbac, ağlama ana. Yalçınla söz verib döyüşə girdik, ana vətən bizi çağırıb dedi ki, sonuna nasib oldu şəhidlik, ağlama canbac, ağlama ana. Toğrul vətən müharibəsi zamanı ilk döyüş yolunu Füzulidən başlayaraq bir çox uğurlu tapşırıqlarda qəhrəmanlığı ilə seçilib. Şuşaya qədər döyüş yolu keçən Toğrul, Cəbrayıl, Hadrut, Xocavənd, Daşaltı və Şuşa istiqamətində döyüşüb. Toğrul Xudiyev ölümündən sonra vətən uğrunda. Şücayətə görə, Xocavəndin azad olunmasına görə, Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Rəhmiyyə Hüseynova, Aydın Yavərzadə, Dünya TV.